Salam aleyküm əzizli müştərilərimiz. Yenə eksklüziv bir mənzillə qarşınızdayam. Ekrana yaxın oturun, tam əşyalarıyla satılan Euro təmiri bir mənzil sizə təqdim edəcəm bugün. Gördüyünüz kimi mənzilin zal hissəsindən başlayaraq sizə mənzili təqdim edirəm. İdeal bir mənzildir, həqiqətən. Sırf özlərinin öz zövqünə uyğun olaraq təmir ediblər. Əşyalarından, mənzilin aurasından bəllidir gördüyünüz kimi. Burada gözəl yerdən bir dənə pəncərəsi var. Onu da göstərəcəm sizə. İndi açmamışam. Yəni açım onu da göstərəm. Gördüyünüz kimi birbaşa, yəni yerdən qəşə bilə bir pəncərəsi də var. Pəncərələr çirklidir biraz. Ona görə üzrünüzü sayın. Zalın bir dənə gözəlliyinə baxın. Mənzilimiz yerləşir Yasamalın çox gözəl yerlərindən birində. Moskva prospektində 20 yanvar metrosuna 5 dəqiqəlik məsafədə. Şamaxınka ərazisində Main yaşayış kompleksində, el arasında Main yaşayış kompleksi deyirlər. 147 kvadrat metr, qanuni 4 otaq. Təmirdən sonra yaşayış olmayan bir mənzildir. Planlar dəyişdiyinə görə hər şey hazır qoydular, sadəcə yaşamaq nəsib olmadı. Planların dəyişdiyinə görə onun üçün satışa çıxardıblar. Mənzildə yaşayış olmayıb, 0-1 mənzil alacaq, kim alacaqsa, tam əşyalarla bir yerdə satılır. Euro bir mənzildə, həqiqətən Euro təmirli və Euro əşyalı. Gördüyünüz kimi pərdələrində kimi İstanbuldan zakazla gətirilmiş pərdələrdir. İdeal bir mənzildir həqiqətən. Deməli zal hissəsindən başlayaraq sizə mənzili təqdim elədim. 147 kvadrat metr qanunlu 4 otaq 22 mərtəbəli elit premium bir binada yerləşir. Mənzildə 12-ci mərtəbəsindədir. Bəli, mənzildə 12-ci mərtəbəsindədir. Zal hissəsini sizə təqdim elədim. Gedək mənzilin digər otaqlarını da sizə təqdim edim. Zalın ümumi sahəsi səhvələrinizə 30 ya 35 kvadrat olmalı idi. Yəni ölçülərini də deyəcəm, sizin məlumatınız olsun. Keçirəm mənzilimizin holuna. Hol çox genişdir. Mənzil işıqların yanıb sönməyə telefonlandır. Heç bir işıq halarsa yanıb sönmür. İstəyirəm mənzilin mətbəxinə daxil olum. Bir də mətbəxin gözəlliyinə baxın. Gözəl bir də mətbəxi var həqiqətən. Mətbəxin genişliyinə söz ola bilməz. Demək olar, hər otaqdan eyvana çıxış var. Sadəcə eyvanlara çıxmaq istəmirəm. Səfələrimizə burada da vardı. Bəli, hər otaqdan eyvan var. Gələn real alıcılarına çıxıb eyvanlarına da baxarlar. İsti sistem kombidir, döşəməsi qəşi isti poldu. Tam əşyalı şəkildə gördüyünüz kimi keyfiyyətli elektronikalar və s. hər şey alınıb. Yəni heç nə demək olar almağa ehtiyac yoxdur. Gəlirsiniz əşyalarınızı, yəni bəzi özəl əşyalarınızı götürürsüz, yaşayırsınız. Burada mənzilimizin mətbəxidir. Mətbəxin bir daha çəkirəm sizin üçün. Qanuni 4 otaq 147 kvadrat 22-12-sində Yasamal ərazisində Şamaxınkada Alatava parkının düz yanında Main yaşayış kompleksində 22-12-si tam əşyalı şəkildə təmirdən sonra da yaşayış olmayıb. Deməli mənzilimizin 2 dənə sanitəri var. 3 dənə və yaxud 2 dənə eyvanı var. Bu da belə bir gözəl, güzgü yanda aksesuallarla qoyulub. Mənzilimizin deməli giriş hissəsidir. Bloklar çox gözəldir. 3 dənə sürətli keyfiyyətli liftləri var. Qəşək yeraltı parkingi var. 20 yanvar metrosunun düz yanında 5 dəqiqəlik məsafədir. Deməli birinci sanuzelinə daxil oluram. Bura birinci sanuzeldir. Birinci sanuzeli sizə təqdim edeyim. Burada belə bir aksesuallar, aksesuallar və s. hamısını qoyublar. İsti poldur burada təbii ki, burada radiatorlar qoyulub. 2 dənə sanuzel var. Bir yataq otağındadır, valideyn yataq otağında, bir də girişdə. 147 kvadrat metr qanunlu 4 otaq super bir mənzildir. Həqiqətən alana da satana da xeyir olsun. Gözəl bir mənzil. Həqiqətən təqdim edirəm bugün sizə. Deməli, daxil olacağım burada 2 dənə bizim otağımız var. Sizlərin birinci uşaq otağına daxil olun. 4 otaqdır, qanunu 4 otaqdır, pirdelka falan deyil. Hamısı ayrı-ayrıdır, mətbəxi, otaqları və s. Deməli, bura uşaq üçün nəzər tutmuş otaqdır. Yarım yer çəkən bir mənzildir. Həm məhliyə baxır, həm də birbaşa panoraması var şəhərə tərəf. Günəş də birbaşa mənzilə düşür. Yəni, ən çox da mətbəxə düşür xanımların istədiyi yerə. Uşaq otağını görürsünüz, çox gözəldir. Pərdələr də zövqlə seçilib, tam uyumludur bura. Tavan hündürlüyü kifayət qədər yetərlidir. Spotlar, gizli işıqlar, hər şey qoyulub. Yəni, bugünkü dövrün tələbinə uyğun təmir olunub. Qapılar da çox gözəldir. Cidden keçək mənzilimizin digər otağına. Bir daha qeyd edirəm. Qanunlu 4 otaqdır. 147 kvadrat metrdir. Tam əşyalı şəkildə satılır. İstəyirəm mənzilimizin qiymətini də elə başlıqda qeyd edeyim. Deməli, mənzilin başlanğıc qiyməti var.
hansı ki hələ bu qiymətdən də endirim nəzərdə tutulub, əşyalı şəkildə və heç bir yaşayış olmamış bir mənzilə 226 min manat təklif olunur. Yəni endirimdə olunacaq super bir qiymət var. Buranın belə deyək də təmirini ilə ən azı neçə min gedir. Yəni özləri bilir, soruşmamışam, yalan demeyeyim nə qədər. Yəni böyük bir 147 kvadrat, bu da 50 kvadrat təmir eləyirsən, ən azı 10-12 min adamdan pul çıxır. Bir də bu 147 kvadratı təmir eləyirsən. Yəni böyük bir kvadratı var, qanunlu 4 otaqdır. Burada digər böyük yataq otağıdır. İkinci valideyn yataq otağı demək olar. 2 dənə valideyn yataq otağı var. Böyük yataq otaqları var. Cidden. İndi digərini də göstərsəm, digəri də bu boydadır. O da tam əşyalıdır. Bura deməli məhliyə baxır. Bura məhliyə baxır. Yəni kimsə qohum, qonşu gəldi, məhləni də görə bilirsiniz. Çox gözəldir. Yarım yerli çəkəndir, bir daha qeyd edirəm. Mebellərini falan göstərəm. Biraz işıqlar sarı qoyulub. Ona görə video sarı düşə bilər. Ona görə üzr sayın. Keçirik indi mənzilimizin digər valideyn yataq otağına. Ümumi bir daha çəkimsə, 2 dənə otaq. Burada zal, mətbəx, bir dənə valideyn yataq otağı, bir xoş mebel, burada sanuzel, burada mənzilimizin giriş hissəsidir. Bunların hamısını təqdim edeyim. İndi keçirəm mənzilimizin valideyn yataq otağına, ikinci valideyn yataq otağına. Bu dördüncü otağıdır. Daxil oldum dördüncü otağımıza. Sizə dördüncü otağı təqdim edirəm. Otaqların genişliyi superdir. Yəni deyim ki, hələ bu qədər şey yığılıb. 25 kvadratdır bəli, yataq otaqları 25 kvadratdır. Ən az 25 deyirəm, bəlkə 27 olan da var. 25 buranın ümumi kvadratıdır. Tam təmirlidir. Spotdan işıqını elə yandırmamışam, elə onu da yandırım. Lap işıqlı düşsün. Burada bir dənə də sanuzel var, onu da göstərəcəm sizə. Bəli, spotları da yandırdım. Deməli sanuzel, buradakı sanuzel çox gözəl sanuzelləri var. Burada da bir dənə gözəl sanuzeli var. Tam ətraflı çəkin, diqqətlə. Demək, kabini qoyulub, qəşək kabin var. Yataq otağında əlavə sanuzel olmaq həqiqətən böyük bir üstünlükdür. Mənim ən sevdiyim xüsusiyyətlərdən biridir. Yəni evin otaqlarının hər hansındakı sanuzel olmağı çox xoşuma gəlir həqiqətən. Gözəl bir mənzildir, isti poldur, burada da yenidirəm, aydadır və s. hamısı qoyulub. Keçirik deməli mənzilimizin, keçirik deyəni bütün hamısını göstərdim artıq sizə. Deməli əziz müştərilərimiz, bir daha ümumi məlumat verirəm. Mənzilimiz Yasamal rayonunda Şamaxın ərazisində 20 yanvar metrosuna 5 dəqiqəlik məsafədə Main L arasında Main deyilən yaşayış kompleksində yerləşir. Elite super yaşayış kompleksidir. Qanunu 4 otaq, 147 kvadrat metr əşyalı yaşayışdan sonra, daha doğrusu təmirdən sonra yaşayış olmayan bir mənzildir. Mənzilimizin qiyməti də 226 min manatdır, 12-ci mərtəbədə yerləşir, 22 mərtəbəli elit bir binadır. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim nömrəni əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.